şəkildə avtomobil yanıb. Hadisə şəhərin 20 yanvar küçəsində qeydə alınıb. Balakən rayon sakini 27 yaşlı Musayev Amin Şahin olduğuna məxsus Mercedes markalı avtomobil dayandığı yerdə hərəkətə baş verən qısa qatlama nəticəsində gəlindən alışıb. Alovun söndürülməsinə ilkin olaraq mülki vətəndaşlar müdaxilə edib. Daha sonra əraziyə Şəki Dövlət Yanğından Mühafizə Xidmətinin bir texnikası və canlı qüvvəsi cəlb olunub. Avtomobilin mühərrik hissəsi tamamilə istifadəyə yararsız vəziyyətə düşsə də, lakin bütünlükdə maşının yanmasının qarşısı alınıb. Faktla bağlı araçlar.